Salam hər vaxtınız xeyir olsun dəyərli YouTube izləyicilərimiz. Bugün sizə Zabrat qəsəbəsində 118 saylı marşrut yolunu yaxın məsafədə yerləşən 4 otaqlı kubcalı həyət evimizi təqdim edəcəm. Evimiz yerləşir 2 sotun içində, yerdən də 9 daş hündürlükdə tikilib. Evin həyəti tamit daşla döşənilib, sol tərəfdən podvalına girişi qoyulub, sağ tərəfdən də evin arxa tərəfinə keçib baxa bilirsiniz. Evimizin ön hissəsi balkon şəklində dizayn edilib və mətbəxtdən birbaşa balkonuna çıxışı var. 4 otaq 120 kvadrat evin ümumi sahəsidir. Qazı, suyu, işığı daimi fasiləsizdir. Sənəd kubca, qiyməti isə 80.000 manat deyilir. Real alıcı olarsa qiymətdə indirim olunacaq. Daxil olaq, evimizin içərisində sizə təqdim edim. Evin altı beton, üstü isə kəmərdir. Dörd tərəfi də qoşa daşından tikilib. Evin hər tərəfi yaşayış yeridir. Ünvanı bir daha qeyd edirəm. Sabunçu rayonu Zabrat qəsəbəsi 118 saylı marşrut yoluna yaxın. Qapının üzərindən də çardağa giriş qoyulub. Bu evimizin dəhlizidir. Evin dörd tərəfi də qoşa daşdır. Kombi xətlər də çəkilib artıq. Burada sağda gəlir birinci mətbəx. Az öncə də qeyd etdiyim kimi mətbəxdən birbaşa balkona çıxış qoyulur. Pəncərələri şəbəkə pəncərədir, panorama pəncərədir, qapıları da bahalı qapılardır. Sənəd kubca qiymət 80.000 manat. Bu isə bizim qonaq otağımızdır. Polunun lakı çəkilib, evin aboyları da vurulub. Dörd otaq 120 kvadratda evin ümumi sahəsidir. Bu evimizin yataq otağıdır. Hər bir otağında geniş pəncərəsi var. Bu isə uşaqlar üçün nəzərdə tutulmuş yataq otağıdır. Sanitar qovşağın aksesuarları da qoyulub. Bu da sonuncu yataq otağımız. Qiyməti 80.000 manat. Əlavə məlumat üçün zəng edib məlumat ala bilərsiniz. Əziyyət çəkib videomuzu sona qədər izlədiyiniz üçün çox təşəkkür edirəm. Əgər hələ də izləməyə davam edirsinizsə, videomu bəyənməyi və kanalıma abunə olmağı unutmayın. Hörmətli izləyicilərimiz, göz haqqınızı halal edin.